Sentyabrın 24-ü saat 17:35 radələrində Azərbaycan ordusuna məxsus KAMAZ markalı hərbi nəqliyyat vasitəsi minaya düşüb. Bu barədə Müdafiə Nazirliyi məlumat verir. Mövqelərimizin təminat yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış tank əleyhinə minanın partlaması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Şadmanov və Kirəm Yunisoğlu və Seyidov Tural İslamoğlu şəhid olub. Digər hərbi qulluqçumuz Əliyev Elvin Talihoğlu isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq yaralanıb. Yaralı hərbiçimizə ilkin tibbi yardım göstərildikdən sonra o dərhal yaxınlıqdakı hərbi tibb müəssisəsinə təxliyə edilib. Vəziyyəti stabildir, həyatı üçün heç bir təhlükə yoxdur deyə açıqlamada qeyd olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin.